Ağjabədər rayon icra hakimiyyətinin başçısı Raf Hüseynov mayın 12-sində növbəti səyyar qəbulunu Xocavənd kənd inzibati ərazi dairəsi üzrə nümayəndəliyinin sakinləri ilə keçirdi. Raf Hüseynov rayonun hüquq mühafizə orqanlarının, idarə, müəssisə və digər xidmət təşkilatlarının rəhbərlərinin, kənd sakinlərinin və media nümayəndələrinin də iştirak etdiyi qəbulda çıxış edərək vurğuladı ki, Prezident İlham Əliyevin tapşırıq və tövsiyələrinə uyğun olaraq keçirilən səyyar qəbulların əsas məqsədi yerlərdə s kinlərin müraciətlərini dinləmək və onları narahat edən məsələlərin həllinə nail olmaqdan ibarətdir. Bu təkcə ölkə rəhbərliyi tərəfindən verilən tapşırığın həyata keçirilməsi deyil, eyni zamanda ölkədə aparılan sosial siyasətin tələblərinin yerinə yetirilməsi deməkdir. Rayon rəhbəri həm də Ulu Öndər Heydər Əliyevin 100 illiyi münasibəti ilə keçirilən tədbirlərin möhtəşəmliyindən və xüsusi əhmiyyətindən də söz açdı. Natiq onu da qeyd etdi ki, Heydər Əliyev irsinin öyrənilməsi və təbliqi üçün belə tədbirlərin elməsi hər kəs, xüsusən gənc nəsli üçün mühüm əhəmiyyət kəsb edir. Səyyar görüş zamanı sözü gedən kənd sakinlərinin arzuları və təklifləri həssaslıqla dinlənildi. Kənd sakini Əhliman Əhmədov, Eynulla Məmedov, İlqar Quliyev, İlham Quliyev, Şükürəliyev kənddə içməli və suvarma suyunda yaranmış çətinliklərdən, suvarma işlərində su nasosuna olan ehtiyacdan, əkin sahəsinin kəndin digər sakinləri tərəfindən zəbt olunmasından və işə ehtiyac yaranmasından söz açdılar. Rayon rəhbərliyi fəndən qaldırılan həlli mümkün məsələlərin baxılması üçün adiyyatı qurumlara tapşırıqlar verildi. Sonda kənd sakinləri onlara göstərilən diqqət və qayğıya görə ölkə rəhbərliyinə öz minnətdarlıqlarını bildirdilər.